dedim gel onda əmi balası ilə şəkil çəkdir. Getdilər bax bu şəkil çək. Mahirə qəhrəman adı veriblər, milli qəhrəman. Bircə arzum var ki, qardaşımın o adı qayıtsın. Bir dənə arzum odur. Həmişə deyirkən, təhlükəli şey minam yoxdur, çünki o göydən düşür, onun qabağına qasma. Minamyotun bir qəlfəsindən şəhid olmuşdu. Dedilər, yaralıdır, aparırlar. Bəşir dedi ki, qəfildən dedi ki, Mahir getdi. Dizlərim qırıldı, oturdum yerə. İkinci Qarabağ müharibəsində nizamlı ordu olmadığı üçün polis əməkdaşları hərbi əməliyyatlara cəlb olunmuşdular. Onlardan biri də Qubadlı rayon Əyinkənd sakini Əhmədov Mahir Humayoğludur. Mahir Əhmədov 1970-ci ilin aprel ayının 28-də Qubadlı rayonunun Ermənistanla sərhəddə yerləşən Əyinkəndində anadan olub. 1987-ci ildə orta məktəbi bitirib. 1988-1990-cı illərdə Sovet ordusu sıralarında xidmət edib. Mahir Əhmədov 20 oktyabr 1992-ci il tarixində Qubadlının Başarat kəndi yaxınlığında döyüş əməliyyatlarında iştirak edərkən qəlpə yarası alıb və qəhrəmancasına şəhid olub. Mahir elə oldu ki, elə hamımızın məsləhəti ilə, əsasən də atasının öz məsləhəti ilə, polisə dedilər ki, polisə qəbul olunsun. O, məlum oldu ki, bizdəki o silahların yığmışdılar, onlar silahlı idi. Bizim kətdə bir dənə də olsun avtomat yoxdur. O ki, qaldı Mahirin fəaliyyətinə. Mahir sərrast, çox sərrast, atıcı idi. Qabaq hamıda silah yox idi. Qubadlı polis şöbəsində 10 dənə, 15 dənə silah var idi, 120 dənə əməkdaşı var idi. Onun 3 dənəsini verirdilər bizim kəndin ermənilərlə sərhəd olduğumuza görə Bayramov İlqara, mənə, bir də Əhmədov Mahirə, şəhidimizə. Bayramov İlqar da şəhid olub, o da hər ikisi şəhid olub. Mənim adam var bir qol qırıb, mənim iki qolum da qırıldı. Onlar gedəndən sonra o kəndə hücum eləyəndə mən orada gördüm ki, bunların yeri göynəyir. Tək qalır adam. Hər adamı etibar eləyəmir. 3 nəfərin olduğumuz döyüşdə elədiyimiz hərəkəti 50 nəfərindən, 100 nəfərindən edə bilməmişik. Mən onu ilk dəfə 1990-cı ildə Sovet ordusu sıralarına təxris olunduqda tanış olduq. O ordudan təxris olunanda biz Sumqayıtda yaşayırdıq, bizə gəldi, düşdü. Bilirdim ki, əskərlikdən əvvəl onun arzusu ali təhsil almaq idi, kimyaçı olmaq istəyirdi. Ona görə soruşdum, hayır, təhsili davam elətdirəcəksən? Dedi, yox, gəlin bacı, öncə vətəndir. Kəndin vəziyyəti bu dəqiqə ağırdır. Ermənilərlə qonşuyuq, hər dəfə hücum çəkirlər. Kəndin axsaqqalı, müəllimlərimiz, hamısı bu dəqiqə of tüfəngi də olsa silahlanıblar. Onlara kömək lazımdır. Biz cavanlar kənddə olmalıyıq. Biz kənddə olsaq, erməni də hiss eləyər ki, kəndi qoruyanlar var. Cəmi 3 nəfər polisə getdilər, işə düzəldilər ki, heç olmasa kətdə bir avtomat olsun da. Hətta qonşu kətlər fəxr edirdi ki, bir şey olsa, 3 nəfər var, əli silahlı, igid uşaqlar belə. Düz 2 ildən biraz artıq. Onlar gecə evdə də yatmırdılar, bax, Sərdar şahiddə, Sərdar da onların bir yerdə olub. Yəni, gecə günü söhlərdə olublar. Qonşu kətlərdə bir atışma olan kimi, bir olan kimi həmişə köməyə gediblər. Onlar da güvənirdilər ona. Ayın 19-unda, oktyabrın 19-unda onları elə tezdənən gecə yarıya qədər yenə aparmışdılar. Qalmışdılar, Başaratda döyüşdə idilər, orada döyüşlər gedirdi. Allah haqqı, bax, saat neçə idi, biz yatmamışdıq.
Sonra dedi ki, bəs şeydi, gəldilər, maşın apardı, qoydu, polis maşını gətirib qoyurdu gecə olanda. Gətirdi, qoydu, dedi, Mahirgil gəldi, indi rahat yata bilərik. Yatdıq, səhər tezdəndən o baş gəlib yenə aparmışdılar. Getdi, həmin gündə başına hadisə gəldi. Anamın dodaqları, sifəti, Mahir rəhmətə gedəndə qapqara qaraldı, elə bil anamın ürəyinin bir sapı onda qırıldı. Allah ki, mən gedib anamı görən, bilmədim anama nə deyim. Qapı qara qaralmışdı, evdən ayrılıb gəlib aşağıda oturmuşdu, başqa həyətdə oturmuşdu anam, elə bil, evə qorxurdu getməyə. Bir təhər qoluna girdim, apardım evlərinə. Saat 3-ə qalmış belə idi. Biz müəllimlər getmişdik ki, məktəb üçün odun tədarik eləməyə, onun atası da, Humay müəllim də, Əhmədov Humay, o da direktordu, o da orada iştirak eləyirdi. O möcüzəyə orada rast gəldim ki, o elə bil üçə qalmış, o deyir, qəlbdən qəlbə yol var. Bax, həmən o momentdə, həmən dəqiqələrdə hönkürtü ilə ağladı. Dedi, uşaqlar orada vırışır. Biz gör, nə işinə məşğuluq, odun yığırıq. Bu saati ölüm, dirim müharibəsi gedir, nə ölümə neyinir. Ya elə belə, deyirəm, sağa nə olub, niyə belə ağlayırsan? Sonra kəndi gələndən sonra, demək, o həmən saatda vırılmağı ona əgah olub. Əgah olub ki, belədir. Bizim kəndin uşaqların hamısı qəhrəman idi. Mahirlə gedirdik, kaf damatımız var idi. Uşaqlar dalımızdan gəldi, deyirdi, aralı durmayın, biz ölən kimi silahımızı götürəsiniz. Böyle gəlirdi, belə atın, belə edin, belə edin. İndi də bu uşaqlar elə hansı əsgəriyə getdi, harada qulluq elədisə, hamısı meydanla qayıdır. Yəni, bunlar hazır idilər, hamısı əsgər idi, körpə vaxtından. Yəni, ona inanmarsan ki, 5 yaşında, 6 yaşında uşaq da cəhd edirdi ki, silahla oynasın. Əhməti mamam da örgədirdi ki, silahı verirdik, saxlasın, nəsə tədbirə gedəndə örgədirdi ki, gələndə qorxma atıb. Ağır xəbər gəldi. Qubatlının ki, dirəyi sayılan Əliyar Əliyev vurulub. Həmin gün o evə necə həyəcanla gəldi. Dedi, vəziyyət gərginləşəcək. Dedim, ay Mahir, bəs getmədə bir-iki gündə qal, onun bir cümləsi vardı. Öncə vətən, birinci vətən, əvvəlcə vətəni mütləq, biz orada olmalıyıq ki, vətəni xilas eləyək. Biz orada olmasaq mümkün deyil. Qanlı Təpə, adı da biraz elə, o qədər qanlar töküldü orada ki, yəni gözümüzün qabağında. Bu yerin də adı biraz elə qəribat idi, nədən yaranmışdı bilmirəm. Bu döyüşə gedəndə səhər-səhərdik, mənim xəbərim yox idi. Bunu xəbər vermişlər, gizli əməliyyatdır. Durduq, getdik, səhər 5-dir, 6-dir, nə bilim, belə. Maşın gəlmişdi dalımızın. Götdən getdik. Fasilə vaxtı, hamı bir-birinlə görüşür. Ayrı-ayrı qruplarla getmişdik. Mən də ön cərcədə idim. Akopda idim. Gəldi mənlə görüşdü. Dedim, getmə, biraz otur burada. Dedi, yox, gedirəm, acımışam. Uşaqlar da fasilə vaxtı idi, onlar da 2-3 fasilələri. Biz elə yerdəyik ki, biz qabağa gözləməliyik. Uşaqlar, bu elə ani momentdə heç 5-10 dəqiqə çəkmədi. Onu da gördük ki, bunu bilirik də, harada çörək yerləri. Təpə vardı arxasında, akopun yanında, düz akopun içinə minamiyyat saldılar. Maharim bir həyatda deyir, bir dənə mən heç nədən qorxmuram, qabaq-qabağa erməni gəlsin, taqnan vursun, toqnan. Deyir, həyatda bir dənə qorxduğum minamiyyot idi. Elə o minamiyyotun da qurbanı oldu. Bir qəlpə ilə, bir qəlpə düz ürəyinlə, buram düz gedib ürəyinə gitmişdim. Getdim, gördüm, elə birinci anamı gördüm. Anam dinmədcə oturmuşdu, aşağı qonşunun həyətində, qonşunun evi yox idi orada, getmişdilər, orada elə belə idi. Oturub orada, bəlkə də qədəmləri qırılmışdı, gedə bilmirdi.
anamın koluna girdim, bir təhər arvada apardım evə. Getdik, gördük, quş kimi gətiriblər də, qoyublar da yerə. Şəhid olandan bir 10-15 gün əvvəl, İkili idi, o məzuniyyət görmürdü. İcazə alıb gəlmişdi, 3 günlük bura. Gəldi. 3 gün, 4 gün getdi. Getdi, gedəndən də bir 12 gün, 13 gün sonra şəhid oldu. Şəhid xəbəri gəldi. Bir dənə qəlpə yarasından şəhid olmuşdu. Onun anası da o dərdə dözmədi. Demək olar ki, 92-ci ilin oktyabrın 20-sində Mahir rəhmətə getdi. Rəhmətli xalam dözə bilmədi. Demək olar ki, elə o da şəhid oldu da. Martın, 93-cü ilin martın 18-də də anası rəhmətə getdi. Xalam rəhmətə getdi. Hər bir insana nəsib olmur şəhidlik. Şəhidlik elə bir zirvədir ki, onu yalnız və elə insanlar, seçilmiş insanlara nəsib olur. Çox insanlar müharibədə olur. Allah qazilərimizə şəfa versin. Amma şəhidliyə yüksələnlər görürsünüz, eləsi var, gülümsəyə gülümsəyə şəhidliyə gedir. Ona görə ki, onlar elə cənnətin qapısı açılmış vəziyyətdə ora gedirlər. Mənə elə gəlir. Düzdür, çox ağır yükdür. Bu neçə illərdir biz onu daşıyırıq. Mən hər gün qardaşımı xatırlamasan olmur. Elə biləm, elə dünən, bugün. Bax, o hadisə bizim başımıza gəlib. O qədər ağır olub, o qədər sarsıntılı olub ki, o hadisə onu yalnız. Allah heç bugündən sonra heç bir anıya, bacıya o itkini göstərməsin. İndiyə qədər olanlar olub, Allah şəhid əlilərin hamısına səbir diləsin. O çox ağırdır, çox ağırdır, səbir deyir yana. O rayona, kəndə çıxan vaxtı, orada çıxdılar qabağımıza. May müəllim idi, atam idi, Telman müəllim idi, kəndi cəmat hamı. Bütün rayon qalxmışdı ayağa, hamı ayaq üstəydi. Amma bir arzulayırdım ki, anam qalardı. Analar övladlarını yaxşı yad eləyir. Heç nə, Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Bax, indiki müharibənin özündə. Hər şəhid adı eşitdəndə, televizyonda görəndə, biz ikimiz oturub onun qabağında ağlayırıq. Elə bilirəm, mənim də qardaşım indi şəhid oldu. Bax, elə təsəvvür eləyirəm. Ona görə ağırdı. Ağırdı, biraz da fəxirdi. Mən qardaşımla fəxir eləyirəm. 30 ildə biz nələrdən keçdik? Bu 30 ildə Maharin anası çox tez getdi. Dözə bilmədi. Atası, nə bilim, atası hər dəfə onun xatirələrindən, hamıdan söhbət edirdi. Tək oğlu haqqında ona kimsə nəsə danışsın, eləsin. Elmə yenidən yaşayırdı. Onun fikrində oğlu sağ idi. Dedilər ki, Humay müəllimə şey gəlib, teleqrama gəlib ki, Mahirə qəhrəman adı veriblər, milli qəhrəman. Doğrudan da vermişdilər. O vaxtı ki, hökumət 92-ci ildə vermişdilər. Teleqraması da gəlmişdi, babam atamı təbrik eləmişdilər. Sonra belə dəyişiklik zad oldu. O elə bil itibata düşdü. Amma onun bütün sənədləri atamda da var. Hələ indi də var. Yekə-yekə sumkaları var atamın. Hamısı Mahirin haqqında topladığı sənədlərdir. Belə Allah cəmir ölənlərimizə rəhmət eləsin. Bircə arzum var ki, qardaşımın o adı qayıtsın. Bir dinə arzum odur. Gedə bilməmişim. Yox, mənim elə ən böyük həsrətim odur. Ki, mən elə bil ki, nə, ikinci səfər anadan olmuşam. Çox istəyərdim gedəm. Elə indi də uşaqlar şey eləyir, deyir, nəsə imkan olanda gərək gedək, getməliyim. Elə bilginə canımızın yarısı oradadır.
tapmağımıza sevindik. Gördü, salamat olmağına sevindik. Mahir'in anası da elə orada, o şəhidlərin içindədir. O da bizim şəhidimizdir. Elə onu da o şəhidlərdən seçmədik. Uşaqlar getmişmiş, deyirdi, hamısı salamatdır. Lövhələr bastırıblar orada, hər qəbrin yanında təyin eləyiblər.